Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İyunun 15-i saat 08:35'den saat 10:30'a dek Rusya sülh məramlılarının müvəqqəti yerleştiği Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri kənd təsarifatı işləri adı altında Azərbaycan ordusunun Füzuli rayonunun istiqamətində yerləşən mövqelərinin qarşısında uzun müddətli fortifikasiya qurğularını quraşdırmağa cəhd göstəriblər. Bu barədə Biqaza Müdafiə Nazirliyindən bildirilib. Bölmələrimiz tərəfindən görülən təxirəsalınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. Bundan başqa saat 08:45 radələrində qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri ordumuzun Füzuli rayonu istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. Azərbaycan ordusunun bölmələri tərəfində qeyd olunan istiqamətdə adekvat cavab tədbirləri görülüb.